Rusiya Baytarlıq və Fitosanitar Nəzarəti üzrə Federal Xidməti ilə aparılan danışıqlar nəticəsində bu ölkəyə bitkiçilik məhsullarının ixracı ilə bağlı bir sıra maneələr aradan qaldırılıb. Qonşu ölkə ixrac icazələri Qida Təhlükəsizliyi Agentliyinin zəmanəti ilə veriləcək. Dekabrın 1-dən bitkiçilik məhsulları zəruri hallarda müayinədən keçəcək. Peşəkarlıq səviyyəsini nəzərə alaraq artıq Azərbaycandan Rusiyaya ixrac olunan və özündə aşağı risk daşıyan bitkiçilik məhsullarının fitosanitar baxımından yaşıl dəhlizə verilməsi qərarı gəlinib hər iki qurum tərəfindən. Bununla əlaqədar müvafiq şöbələrə tapşırıqlar verilib. Azərbaycan və Rusiya Federasiyasının Rosselxoznadzor adlanan müvafiq qurumunun əməkdaşları arasından özündə az risk daşıyan qida bitkiçilik məhsulları artıq tərəfimizdən müəyyənləşdirildikdən sonra biz həmkarlarımıza təqdim edəcək və fitosanitar baxımından və mən bu məqamı bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, fitosanitar baxımından yaşıl dəhliz veriləcək. Yəni, Qida Təhlükəsizliyi Agentliyinin burada ekspertizaların nəticələri əsas götürülərək Rusiyada, federasiyasında həmin məhsulların yenidən laborator müayinələrə cəlb olunmadan ithalına icazə veriləcək. Agentliyin sədri Qoşqar Təhməzi bildirdi ki, indiyədək Rusiya Federasiyasına 205 pomidor 70 alma təsərrüfatından məhsul ixracına icazə verilib. Bizim Rusiyalı həmkarımızla danışıqlarımızın nəticəsində artıq dekabr ayının 1-dən etibarən Azərbaycan Respublikasından Rusiya Federasiyasına ixrac olunacaq pomidor məhsullarında video monitorinqlərin tətbiq edilməsi ləğv olunur. Yəni, birbaşa olaraq Qida Təhlükəsizliyi Agentliyinin zəmanət məktubuna əsasən Azərbaycanda Rusiya Federasiyasına pomidor məhsullarını ixrac eləmək etmək istəyən təsərrüfatlar zəmanət məktubuna əsasən ixrac edə biləcəklər. Buna görə də mən dəyərli fermerlərimizə müraciət eləyərək bildirmək istəyirəm ki, Rusiya Federasiyasına pomidor məhsullarını ixrac eləmək istəyən müəssisələr birbaşa Qida Təhlükəsizliyi Agentliyinə müraciət etsinlər. Bizim Rusiyalı həmkarımızla danışıqların nəticəsi olaraq pomidor və alma məhsullarının dəmir yolu vasitəsilə daşınmasından ötəri gələn ilin 2022-ci ilin aprel ayının 1-nə qədər müddət uzadılmışdı və dəmir yolunda müvafiq beynəlxalq standartlara uyğun bitkiçilik məhsullarının daşınması üçün konteynerlərlə təmin olunması məsələsi qaldırılıbdır. Qoşqar Təhməzli qeyd etdi ki, bu ilin ötən dövrə ərzində idxalda aşkarlanan uyğunsuzluqlar səbəbindən agentlik tərəfindən müxtəlif ölkələrə ümumilikdə 182 bildiriş göndərilib. Həmçinin ölkəmizdən ixrac olan məhsullarda aşkarlanan uyğunsuzluqlarla bağlı ümumilikdə 128 bildiriş daxil olub. Qida Təhlükəsizliyi Agentliyinin sədrinin sözlərinə görə daxil olmuş bildirişlərlə bağlı araşdırmalar aparılıb və müvafiq tədbirlər görülüb. Rusiya Federasiyasına tərəfimizdən 125 notifikasiya verilib. Burada ərzaqlıq buğda ilə əlaqədar 98, ərzaqlıq qarğıdalı ilə əlaqədar 6 və toxumluq kartofla əlaqədar 21 demək notifikasiya verilmişdi. İran İslam Respublikasına 37 notifikasiya verilib. Burada da ərzaqlıq kartofla əlaqədar 36, toxumluq kartofda isə 1 notifikasiya verilib. Gürcüstan Respublikasına 15 notifikasiya verilib, ərzaqlıq kartof 5, toxumluq kartof 10, Türkiyə Respublikasına 3, bunların tinklər 1 və ərzaqlıq kartofda 2 notifikasiya, Ukraynaya 1 və İspanya Krallığına da 1 notifikasiya verilibdir. Rusiya Federasiyasından 109 notifikasiyadan 71-i pomidor məhsullarına aiddir, 16-ı şaftalı, 4-ü armud, 4-ü nektarin, 14-ü isə digər bitkiçilik məhsulları ilə əlaqədardır. Qazaxıstan Respublikasından daxil olan 17 notifikasiya pomidor məhsullarına aiddir. 17 notifikasiyasının 17-si də öz təsdiqini ala bilmədi və biz Qazaxıstanlı həmkarlarımıza peşəkar səviyyədə sübut etdik ki, həmin məhsullarda virus mənşəli hər hansı bir xəstəlik aşkar edilməyib. Qoşqar Təhməzi vurguladı ki, son dövrlər Avropa Birliyinə ixrac olunan fındıqda aflatoksinin aşkarlanma halları artıb.
Bu ilin ötən dövr ərzində 49 fındıq partiyasında aflatoksin aşkarlanıb. İki partiya isə Avropa Birliği tərəfindən notifikasiya göndərilib.